bugün Azərbaycanın böyük oğlu, Azərbaycanın ilk xalq tərəfindən seçilmiş prezidenti, Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin bu dünyanı tərk etməsindən, haqqa qovuşmasından 120 il keçir. Allah rəhmət eləsin. Bir qayda olaraq belə düşünülür ki, tarixi proseslərə, tarixi şəxsiyyətlərə qiymət verməkdən ötürü müəyyən bir zaman keçməlidir. Çox vaxt içində olduqları prosesləri və müasir olduqları tarixi şəxsiyyətləri ki, Azərbaycan xalqı Əbülfəz Elçibəyi nəhayət olduğu kimi qiymətləndirsin. Və bu artıq baş verməkdədir. Əbülfəz Elçibəy tariximizin artıq bir parçasıdır. Şərəfli bir parçasıdır. Kimin nə düşünməsindən asılı olmayaraq, Əbülfəz Elçibəy Azərbaycan tarixinə artıq adını həkk edib. Əbülfəz Elçibəy Azərbaycan tarixinə necə yazıldı? Azərbaycanın Sovetlər Birliyi dönəmində qorxmadan müstəqilliyini davasını aparan və Sovetlərin həbsxanalarında dissident həyatı yaşamış bir vətən övladı ki. Azərbaycan Xalq Hərəkatının, onun öncül təşkilatı Xalq Cəbhəsinin lideri kimi, Azərbaycanın xalq tərəfindən seçilmiş ilk prezidenti kimi, böyük fikir dava adamı kimi, Azərbaycanın dürüst, təmiz, təvazökar prezidenti kimi Azərbaycan tarixinə adını yazdırıb Əbülfəz Elçibəy. Əbülfəz Elçibəy tarixdə həm də Azərbaycanın dövlət müstəqilliyinə real məzmun vermiş Rusiya qoşunlarını Azərbaycandan çıxarmağa nail olmuş bir lider kimi adını yazdırıb. Əbülfəz Elçibəyin cəmi bir il davam etmiş hakimiyyəti çox mühüm islahatlarla yadda qalıb. Təkcə test üsulu ilə qəbul Əbülfəz Elçibəyin adını tarixə yazıb. Çox partiyalı sistemin qurulması, azad mətbuatın, həmkarlar təşkilatlarının, müstəqil məhkəmələrin qurulması qısa bir zamanda başlanmış böyük islahatların bir parçasıydı. Ancaq Əbülfəz Elçibəy təkcə bizim şərəfli tarix deyil. O həm də bugünümüzdür. Bugün də o sanki bizim aramızdadır. Cəmiyyətin böyük bir hissəsi onu rəğbətlə anır. Onun ideyaları ilə öz yoluna işıq salır. Bir qisim insanlar da onu hələ də təhlükə görürlər. Baxın, sağlığında bu qədər adam haqsızlığa məruz qalır. Xalqın yığışıb halalca verdiyi prezidentlik mandatını belə sona çatdırmağa qoymayıblar. Zorla o vəzifəni əlindən alıblar, devriblər hakimiyyətini. Hər cür təhqir və təzyiqlər görüb, haq dünyasına qovuşmasından 20 il keçib, bu gün də əl çəkmirlər Əbülfəz Elçibəydən. Nəyə görə Əbülfəz Elçibəydən qorxurlar? Qorxmasalar, rahat buraxarlar. Deməli, qorxurlar. Onu bu gündə negativ mənada adını hallandıran, onun bu gündə adını ləkələməyə çalışanlar, ondan qorxan siyasi qüvvələrdir. Niyə görə qorxurlar Əbülfəz Elçibəyin şəxsiyyətindən? Birincisi, nümunə gücünə görə. Əbülfəz Elçibəyin təkcə varlığı, bu millətin belə bir övladının təkcə olması bizim tariximizdə indiki hakimiyyətin bütün təbliğatını tarmar edir. Ay, Azərbaycanda hamı korrupsiyoner olacaqmış, kim vəzifəyə gəlsəymiş, öz qohuma qrəbəsini gətirəcəymiş yanına, xalqın malını hamı yiyəcəymiş, indiki olmasın bir başqası gəlsin, o zəngin olacaqmış. Təkcə Əbülfəz Elçibəy öz nümunəsi ilə bütün vaxt bu təbliğatın hamısının üstündən böyük bir xətt çəkir. Buna görə Əbülfəz Elçibəy ilə barışa bilmirlər. Əbülfəz Elçibəy böyük fikir adamı idi və onun fikirləri yaşayır bugündə. O fikirlər hələ də yüz minlərlə insan üçün, xüsusən gənclər üçün hərəkət verici qüvvədir. Əbülfəz Elçibəy özünə lider saydığı, özünə ustad saydığı Rəsulzadədən sonra o da demokratiyanı millətimiz üçün həll edici saydı. Əbülfəz Elçibəy və onun ardıcılları demokratiya tərəfdədirlər. Amma böyük Rəsulzadə də deyirdi ki, tarixdə insan haqlarından yana olan tərəf mütləq qalib gələcəkdir.
Ona görə hər dəfə onu fikirləşirlər ki, Əbülfəz Elçibəyin adı yüz minlərlə insanı ruhlandırır. Bu insanlar demokratiya tələb eləyir və demokratiyada bir gün qalib gələcək. Ona görə Əbülfəz Elçibəyi adını qaralamağa çalışırlar. Əbülfəz Elçibəy sadəcə ideoloq, böyük fikir adamı olmayıb, həm də bir böyük bir təşkilatın rəhbəri olub. O haqq dünyasına qovuşub, amma onun təşkilatı bu gün də Azərbaycandakı qeyri-demokratik rejimlə mübarizənin önündədir. Bu gün də minlərlə cəbhəçi o yola sədaqətlə yürüyür, Əbülfəz Elçibəyin yarımçıq qalmış demokratiya damasını ən ağır şərtlərdə sürdürür. Təsadüfü deyil ki, bu günlərdə hamı şahiddir. Azərbaycan xalq cəbhəsinə qarşı sanki bir səlib yürüşü var. Sadəcə son 5 ayda 60 nəfər partiya fəalımız həbs olunub. Onların 20 nəfəri ağır cinayət ittihamı ilə şərlənib, 40 nəfərdən artığı inzibati həbsdə olublar və ya davam edirlər inzibati həbsdə. Baxın, 5 ayda 60 nəfər partiya funksioneri belə bir repressiyaya məruz qalıb. Bunun hamısı Əbülfəz Elçibəy ardıcıllarından olan qorxunun nəticəsidir. Ona görə Əbülfəz Elçibəy bu gün də birləri üçün təhlükə mənbəyidir. Ona görə onu bu gün də ləkələməyə çalışırlar. Əbülfəz Elçibəy ideya adamı olduğu üçün təhlükə mənbəyidir. İdeya adamı olduğu üçün, böyük ideyaları ortaya qoyduğu üçün. Böyük şəxsiyyətlər, mütəfəkkirlər nə deyirdilər? Kütlələrə yiyələnmiş ideyalar məğlub edilməzdir. Heç bir ordu, heç bir güc. Artıq o ideyalar xalq tərəfindən qəbul edilibsə, onu məğlub edə bilməz. Azərbaycan hakimiyyəti də ondan ehtiyatlanır. Ona görə 20 il sonra da Əbülfəz Elçibəyə qarşı bu şər kampaniyasını davam etdirirlər. Amma xalqımız ədalətlidir. Necə ki, zamanında bütün bu şər və böhtanlara fikir verməmişdi, bu gündə onların hamısının yalan olduğunu bilir. Çox yaxşı bilir ki, Əbülfəz Elçibəy millətinin sevdalısı idi və nə eləyibsə, hamısını millətini sevərək edib. Nə edibsə, hər birini millətini sevərək edib. Ona görə də bu günləri, əlbəttə, üzgünük ki, bəy, 20 il sonra da Azərbaycanda hələ də qeyri-demokratiyadır. Hələ də sizin qaldırdığınız demokratiya bayrağını iqtidar eləyə bilməmişik. Buna görə üzgünük. Amma təsəllimiz də var. Bir tərəfdən bütün dünyada siz ki qlobal düşünərdiniz, siz ki təkcə Azərbaycan xalqının, türk millətinin yox, həm də bütün dünyanın məzlumlarını düşünərdiniz. Baxın, siz dünyanızı dəyişəndən sonra onlarla ölkədə zalimlar, diktatorluqlar devrilib, indi sonuncular çabalayırlar. Sıra hamısına çatacaq. Bu əlbəttə sizin ruhunuzu şad edir. Azərbaycan xalqı hələ xilas olmayıbsa da, o xilasa çox yaxındır. Çünki Azərbaycan xalqı artıq hamılıqla, yüz minlərlə, milyonlarla öz taleyinə sahib olmaq istəyir. Artıq nələrin baş verdiyini bilir. Sərvətlərinin haraya, necə oğurlanıb daşındığını bilir. Kimlərin onun hüquqları uğrunda özünü fəda elədiyini bilir. Ən əsası budur. Bunu bildiyinə görə artıq sizin ideyaların bərqərar olmağı, Azərbaycanda demokratiyanın yenidən bərqərar olması, bütün dünya azərbaycanlılarının hür və azad olması o gündə uzaqda deyil. İnşallah mütləq ardıcıllarınız elə mübarizə aparacaqlar ki, ruhunuz şad olsun. Bu yarımçıq qalmış iş mütləq uğurla, müvəffəqiyyətlə başa çatacaq. Mütləq Rəsulzadə Elçibəy yurdu demokratik olacaq. Bu millət kimləri sevdi? Yalnız içindən çıxmış demokratik şəxsiyyətləri. Bir millətin ən sevimliləri əgər tarixi şəxsiyyətlər olaraq Rəsulzadə və ondan sonra da Elçibəydirsə, belə bir millət zülümlə, zalimlə barışmaz. O, öz haqqını alacaq, sökə-sökə alacaq, mübarizəsi ilə alacaq. Bu zaman məsələsidir. Allahın köməkliyi ilə o gün gəlib çıxacaq. Biz də hamımız gəlib bəyin ruhu qarşısında deyəcəyik ki, bəy, gec oldu, amma güc oldu, Azərbaycan azadlığına yetişib. İnşallah o gün mütləq gələcək. Allah böyük bəyə rəhmət versin. Amin. Amin. Allah'a emanet olun.
Omar Efendi. Omar.